Həyəcan siqnalı ilə ayağa qaldırılan xüsusi təyinatlı dəstə mənsubları əvvəlcədən təyin olmuş məntəqəyə doğru irəliləyir. Daxili qoşunların bütün hərbi hissə və bölmələrində olduğu kimi bu hərbi hissənin şəxsi heyəti də lazımi silah və texnika növləri ilə təchiz olunub. Şəxsi heyətin sosial məişət problemlərinin həlli istiqamətində mühüm işlər görülüb. Yaradılan şərait xidmətin keyfiyyətinə də təsir göstərir. Bu hərbi hissədə şəxsi heyətin normal xidmət aparması üçün bütün lazımi şərait yaradılıb. Bir sözlə, şəxsi heyətin maddi-texniki təminatı daim olaraq diqqətdə saxlanır. Daxili İşlər Nazirliyinin, daxili qoşunlarının şəxsi heyəti, təhlükəsizliyin təmin olunması, mühüm obyektlərin mühafizəsi, eləcə də digər vəzifələri işğaldan azad edilmiş ərazilər üzrə müəyyən edilmiş tapşırıqları uğurla icra edir. Xidməti döyüş tapşırıqlarının effektiv icmasını təmin etmək məqsədi ilə işğaldan azad olunmuş ərazilərdə xidmət aparan şəxsi heyətlə müxtəlif mövzularda praktik məşğələlər keçirilir. Təlim tapşırıqları ərazi reliefinə uyğun şəraitdə hazırlanıb həyata keçirilir. Növbəti təlim tapşırığı işğaldan azad olunmuş ərazilərdə şərti cinayətkar qrupun zərərsizləşdirilməsi mövzusunda keçirilir. Həyəcan siqnalı ilə ayağa qaldırılan xüsusi təyinatlı dəstə mənsubları əvvəlcədən təyin olmuş məntəqəyə doğru irəliləyir. Təlimin keçirilməsinin əsas məqsədi şərti cinayətkar qrupu zərərsizləşdirməkdir. Həyəcan siqnalı ilə qaldırılan şəxsi heyət
Təyin olunmuş hadisə rayonuna gəlir və təlim tapşırıqlarının icrasına başlayır. Bu təlim məşğələsi zamanı şəxsi heyət tapşırıqları ardıcıllıqla yerinə yetirir. Hadisə rayonuna daxil olmazdan əvvəl ərazi istehkamçılar tərəfindən yoxlanılır. Tam təhlükəsiz keçid təmin olunduqdan sonra xüsusi təyinatlılar şərti cinayətkar qrupu zərərsizləşdirir. Tapşırıqların icrası zamanı şəxsi heyət xüsusi döyüş texnikasından, silah və xüsusi avadanlıqlardan istifadə edir.
2023-cü ildə əldə edilən uğurlu əməliyyatların sirri su təyinatlara keçirilən bu cür təlimlərdir. Cənab Mayır, bugün biz izlədiyimiz təlimdə hansı tapşırıqlar icra olundu? Bugünkü təlimlərimiz şəxsiyyətimizin xüsusi taktika hazırlıq məşğələsidir. O da həmin məşğələdə silahlı cinayətkarların yaşayış məntəqələrində axtarılması, zərərsizləşdirilməsi məşğələsidir. Və şəxsiyyət də bu məşğələni ilk olaraq həmin yaşayış məntəqəsinə yaxın bir yerlərdə axtarış və yaşayış məntəqəsi mühafizəsindən sonra həmin istiqamətdə silahlı cinayətkarın məhv edilməsi nəzərdə tutulur. Təlim zamanı verdiyiniz tapşırıqlar tam olaraq icra olundu mu? Deyə bilərəm ki, qarşıya qoyulan tapşırıq yerinə yetirildi. Daxili İşlər Nazirliyinin, Daxili Qoşunların xüsusi təyinatlarının və Komando xüsusi təyinat dəstəsinin qarşısına qoyulan istənilən döyüş tapşırığını yüksək peşəkarlıqla yerinə yetirməyə qadirdirlər. Həyəcan siqnalı ilə ayağa qaldırılan xüsusi təyinatlı dəstə mənsubları əvvəlcədən təyin olunmuş məntəqəyə doğru irəliləyir.